Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ABŞ hərbi qüvvələri Əfqanistanın şərqində yerləşən Nangarhar əyalətinə hava zərbələri indirib. Bu barədə ABŞ Silahlı Qüvvələrinin Mərkəzi Komandanlığı məlumat verib. Nangarhar əyalətinə pilotsuz hava zərbəsi indirildi. İlkin məlumatlara görə hədəf məhv edilib. Mülki əhali arasında itki yoxdur deyə məlumatda bildirilir. Qeyd olunur ki, İŞİD terror təşkilatının bir döyüşçüsü pilotsuz təyyarənin köməyi ilə məhv edilib. Bu hava hücumu avqustun 26-sında Kabil aeroportu yaxınlığında törədilən terror aktına cavab olub. Hücum nəticəsində 13 ABŞ hərbçisi və 170-dən çox mülki şəxs ölüb. İŞİD silahlıları hücuma görə məsuliyyəti öz üzərinə götürmüşdü və ABŞ prezidenti Joe Biden bu hücuma cavab verəcəyini açıqlamışdı.